Tamam, əziz uşaqlar, mən Günel Məmmədova. Bugün Namazov Riyaziyyatda qiymətləndirmə testləri kitabından səhifə 53-ü, yəni bucaqları işləyəcəyik. Uşaqlar, bu bölmədə əgər probleminiz varsa, ikinci sinifin dərsliyində bu bölmənin bucaqlar haqqında, həndəsə haqqında ətraflı məlumat vermişəm. Yəni səhifədə axtarış edərək valideynlərinizdən kömək istəyin, həmin videolara mütləq baxın. Demək, burada birinci tapşırıqda şəkildə neçə iti bucaq var? Gəlin burada cızmaqarı eləyək. Baxın, birinci tapşırıqda birinci iti, ikinci düz, üçüncü iti, dördüncü şəkil sonra olacaq kör, iti bucaq və düz bucaq. Görək neçə? Demək, 4 dənə oldu A variantı. İkinci tapşırığa baxıram, hansı saatin əqrəbləri iti bucağı əmələ gətirir? Baxın, birinci də kör. Sonra iti və düz. B variantı doğru cevap olacaq. Sonra üçüncü tapşırığa baxıram. Üçüncü tapşırıqda hansı hərf bucaq əmələ gətirir? Əlbəttə ki, sizə demişdim ki, əyri xətt heç vaxt bucaq əmələ gətirə bilməz. Ona görə də bizim cavabımız olacaq B variantı. Növbəti çalışmaya baxırıq. Növbəti çalışmada hansı məlumat doğrudur? Hansı məlumat doğrudur? A variantını oxuyuram. A variantında iti bucaq kör bucaqdan böyükdür. Xeyr, iti bucaq kör bucaqdan kiçikdir. B variantında düz bucaq iti bucaqdan kiçikdir. Düz bucaq iti bucaqdan böyükdür. Amma C variantı doğrudur. Düz bucaq kör bucaqdan kiçikdir. Bəli, düz bucaq kör bucaqdan kiçikdir. Beşinci tapşırığa baxıram. M nöqtəsini hansı nöqtə ilə birləşdirsək düz bucaq əmələ gəlir? M-i əlbəttə K ilə birləşdirsək düz bucaq əmələ gəlir. Əgər N ilə birləşsəm kör olar. P ilə birləşdirsəm olacaq iti. Ona görə də doğru cavab K. Sonra 6-cı tapşırıq verilmiş. Sözdə neçə düz bucaq var? Burada uşaqlar yəqin ki 2-dir. Y hərfinin yuxarı hissələrini düz bucaq kimi, yəni düz bucaq kimi göstərib. B variantı düzgün cavabdır. İndi keçirik növbəti çalışmaya. Bir dəqiqə, necə eləyirik bunu? 54-cü səhifəni tapaq. Aha, burada. 7-ci tapşırığa baxıram. Verilmiş şəkildə neçə kör bucaq var? Kör bucaq. Demək, mən burada həndəsi olduğu üçün bu səhifəni bağlayayım. Burada şəklin üzərində işləyək. Aha. Böyüdürəm. Neçə kör bucaq axtarıq? Baxın, birinci yuxarıdan düz bucaq olduğu üçün götürmürəm. Kör bucaq 1. Ay, çox qalın oldu. Ölçünü kiçildirik. 1, 2, sonra 3, 4, başqa görmürəm. 4 dənə oldu. O da A variantı. Demək, 8-ci tapşırığa baxıram. Verilmiş şəkildə bucaqlar arasında düz, kör, iti bucaqların sayını müəyyən edin. Aha, burada nə yazacaqsınız? Bir tərəfə yazacaqsınız düz, bir tərəfə yazacaqsınız kör, bir tərəfə yazacaqsınız iti. İndi biz düz bucaqları sayırıq. Düz bucaqlar əlbəttə ki, bir yox, iki dənədir. Baxın, birinci düz bucağım, bu da ikinci düz bucağım. İki dənə demək bizdə olacaq düz bucaq. Sonra keçirik iti bucaqları saymağa. 1, 2. Aha. Demək, iki dənə oldu. Sonra kör bucaqları yazacaqsınız. 1, 2 və 3. Üç dənə də yazacaqsınız kör bucaq. 9-cu tapşırığa baxıram. Nöqtələrin hansı üçünü ardıcıl birləşdirsək, iti bucaq əmələ gəlir. Demək, burada bir neçə olacaq. Məsələn, M, N, növbəti hərfi görmədim. M, N, B. Burada məndə şəkil biraz bulanıq olduğu üçün uşaqlar biraz problem yaşayıram. Yaza bilərsiniz ki, məsələn, M, N, B. Sonra, başqa. Məsələn, burada N, B, K.
Başqa ola bilər. B, K, G. Bunlar hamısı it bucaq əmələ gətirir. Sonuncu tapşırığa baxırıq. M bucağından kiçik bucaqları müəyyən edin. M bucağı düz bucaq olduğu üçün ondan kiçik bucaqlar, yəni biz ancaq it bucağı axtarmalıyıq. Bu da olacaq P, K və F bucağı ondan kiçik bucaqlardır. Növbəti səhifədə görüşərik. Hələlik.